Şanlıurfa'da baş veren torpaq uçqununun fəsadları aradan qaldırılır. Hadisə zamanı bir nəfər ölüb, daha biri yaralanıb. Ölən və yaralının torpaq altından çıxarılması əməliyyatının kadrlarını əldə etmişik. Daha ətraflı Aynəs TV-nin bölgə müxbiri İsmira İsmailovanın reportajında. Masallı rayonunda bədbəxt hadisə baş verib. Rayon mərkəzi xəstəxanasına yaxın ərazidə su kanalizasiya xətti çəkilişi zamanı baş verən torpaq uçqunu faciə ilə nəticələnib. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin müvafiq xilas etmə qüvvələri cəlb olunub. Alət və avadanlıqların vasitəsilə köməksiz vəziyyətdə qalan fəhlələrdən bir nəfəri yaralı halda digərinin cəsədi torpaq altından çıxarılıb. Hadisə nəticəsində həyatını itirən rayonun Hüseyn Hacılı kənd sakini 28 yaşlı Müsəddiq İsmət oğlu Novruzovdur. Uçqun altında qalan digər fəhlə Göyçay rayon sakini 23 yaşlı Ramin Vəkil oğlu Seyidov Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Seyidov Ramin Vəkil oğlu demək, stansiyamıza müraciətlə əlaqədar stansiyaya gətirdik. Ona lazım olan tibbi yardım göstəriləndən sonra kafi vəziyyətdə ambulator müalicəyə bıraxdıq. Faktla bağlı Masallı rayon prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 222.3 maddəsi ilə cinayət işi başlanıb. Hadisənin baş vermə səbəbləri aparılan araşdırmalar nəticəsində məlum olacaq.